Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 93, sual 7. Bu sualımız şifrələr mövzusuna aiddir. Biz görürük ki, bizə 2 sütun təqdim olunmuşdur. 1-ci sütunda şəkillər, 2-ci sütunda ədədlər verilmişdir. Və bizdən bu 4 şəklin qarşılığının hansı ədədlər olduğunu tapmaq tələb olunur. Bunun üçün İlk öncə biz şəkillər olan sütunumuza nəzər salaraq görürük ki, burada 1-ci sütunda 2 ədəd qırmızı şəkil verilmişdir. Biz bu şəkli ulduz adlandıra bilərik və bunun qarşılığını tapmağa çalışaq. Görürük ki, 1-ci sütunda 2 ədəd 2 rəqəmi var. Deməli, ulduzun qarşılığı 2 rəqəmidir. Qeyd edirik. Bizdən tələb olunan şəkildə qırmızı ulduz 1-ci yerdə durduğu üçün onun qarşılığı olan 2 ədədi də 1-ci yerdə duracaq. Daha sonra biz görürük ki, 2-ci şəkildə yaşıl bir təsvir verilmişdir, yəni tısbağa şəkli verilmişdir və tısbağa şəkli 1-ci, 2-ci və 3-cü sütunda mövcuddur. Biz ədədlərimizə nəzər salaraq görək bu üsulla tısbağa şəklinin qarşılığını tapa biləcəyik. Görürük ki, 8 ədədindən 1-ci sütunda mövcuddur, 2-ci sütunda mövcuddur, 3-cü sütunda mövcuddur və nəzər salırıq ki, başqa heç bir sütunda 8 ədədi yoxdur. Deməli, tısbağa şəklinin qarşılığı 8 ədədidir. Bir şey qeyd etmək istəyirəm. Belə bir sual meydana çıxa bilər ki, tısbağa şəklinin olduğu yerlər, məsələn, 1-ci sütunda tısbağa 2-ci yerdədir. Amma onun qarşılığı olan 8 ədədi 1-ci sütunda 1-ci yerdədir. Belə bir sual ola bilər ki, necə olur ki, bəs 8 ədədli tısbağanın qarşılığı olur? Axı, onlar müxtəlif yerlərdədirlər. Biz ədədlərin və fiqurların yerinə diqqət etmirik. Sadəcə sütunlara baxırıq. Yəni, 1-ci, 2-ci və 3-cü. Yəni, nə demək? 1-ci sütunumuz, 2-ci, 3-cü və 4-cü sütunumuz. Yalnız sütunlara baxırıq. Şəkillərin, ədədlərin yerlərinə baxmırıq. Sütunlar üzrə hərəkət edirik. Daha sonra görürük ki, 3-cü sütunda 2 ədəd balıq təsviri var və ədədlər olan sütunda da baxırıq ki, 3-cü sütunda 2 ədəd 4 var. Deməli, balığın qarşılığı 4-dür. Qeyd edirik. Və bizim bir məhçul şəklimiz qaldı. Onu tapmaq üçün 4-cü sütuna baxırıq. 4-cü sütunda həmin şəkildən 2 ədəddir və baxırıq ki, 0 da 4-cü sütunda 2 ədəddir. Deməli, verilən şəklin qarşılığı 0-dır. Alınan ədəd 2840 ədədi oldu və doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.